Ağdam rayonundayıq. Bugün bütün media aktivistləri, ümumiyyətlə kütləvi informasiya vasitələrinin nümayəndələri, agentlik rəhbərləri, o cümlədən televiziya rəhbərlərinin Ağdama səfəri başlayır. Səfərə rəhbərliyi prezidentin köməkçisi Hikmət Hacıyev rəhbərlik edir və bütün heyət Ağdamda dağıdılmış binalar, dağıdılmış abidələrlə tanış olacaqlar. O cümlədən mina təmizləmə əməliyyatı ilə də tanış olmaq üçün orada imkanlar yaradılacaq. Bilhal-hazırda Ağdamın mərkəzinə gedən yoldayıq və bir müddətdən sonra biz artıq sizə Ağdamın mərkəzindən digər məlumatlar da çatdıracaq.